Salam. Bakı Avropa Liseseyinin Azərbaycan dili və ədəbiyyat müəllimi Səfərova Pərvin. Dilçiliyin bölmələrindən biri olan leksikologiyada söz və onun mənası öyrənilir. Sözün mənası isə iki cür olur: tək mənalı, çox mənalı. Dilimizdə əksər sözlərin tək mənası var. Məsələn, qırmızı, yaşıl, insan, kitab və s. lakin dilimizdə çoxmənalılıq anlayışı da mövcuddur. Çoxmənalı sözlər sözün əsas məna ilə bağlı əlavə mənalar ifadə etməsidir. Çoxmənalı sözlərdə onun məna tayları müxtəlif nitq hissələrinə deyil, yalnız və yalnız eyni nitq hissəsinə aid olur. Yəni məsələn, alovun dili və insanın dili. Burada dil sözü çoxmənalı söz olaraq yalnızcə isim rolunda çıxış etmişdir. Və ya hoxda tutmaq tutmaq sözü çox mənalı söz olaraq feildir və tutmaq əl tutmaq məcazi mənada və insanı tutmaq, yəni onu tutub saxlamaq mənasız, mənasında isə həqiqi mənada işlənmişdir. Dilimizdə çox mənalı sözlər məcazi mənada işlənə bilsə də, omonimlər yalnızca və yalnız həqiqi mənada işlənir. Məhz bu omonimli və çoxmənalılığın fərqlərindən biridir. Ancaq qeyd etmək lazımdır ki Çox mənalılığı və omonimliyi qarışdırmaq olmaz. Şəkillərə nəzər yetirsək, bu şəkillərdə 2 ağac təsvir olunmuşdur. Ağacların birinin altında bal, digərinin altında da bal yazılmışdır. Bildiyimiz kimi, bal sözünün bir leksik mənası şirin bərk maddə, ikinci bal sözünün mənası abiturientlərin qəbul imtahanı zamanı topladığı xal nəzərdə tutulur. Deməli, bu sözlər ayrı ayrı mənalar, fərqli-fərqli mənalar ifadə edir. Digər bir şəkllə nəzər yetirək. Bu şəkildə bir ağaç təsvir olunmuşdur. Bu ağacın budaqları verili və budaqlarda insanın başı, kəndin başı, evin başı yazılmışdır. Bu sözlərdə və bu nümunələrdə verilən baş sözü çox mənalıdır. Deməli, birinci şəkildə ayrı-ayrı Fərqli fərqli mənalar, ikinci şəkildə isə eyni mənanın şaxələnməsi verilmişdir. Yəni onlar sanki başqa-başqa ağaclar, ikincisi isə eyni ağacın şaxələnməsidir. Bunu elmi dildə ifadə etsək, omonimlik yazılışı və deyilişi eyni, mənaca fərqli olan sözlərdirsə, çoxmənalılıq isə sözün əsas məna ilə bağlı əlavə mənalar ifadə etməsidir. Məsələn, biz burada götürə bilərik göz sözünü insanın gözü, şkafın gözü, iki göz otaq bu nümunələrin hər birində işlənmiş göz sözü çox mənalıdır və onun əsas mənası, yəni insanın gözü olması mənası digər mənalarda da təkrarlanmışdır. Çoxmənalılıq Bizim dilimizdə əsasən şair və yazçıların dilində, yəni bədii üslubda istifadə olunur. Çoxmənalılığın yaranmasına səbəb dilin inkişafı nəticəsində sözün əlavə mənalar ifadə etməsi olmuşdur. Çoxmənalılıq əsasən ism, sifət və fellərdə özünü göstərir. İsimlərdə əsasən bədən üzvləri, Sifətlərdə əlamət bildirən sözlər, fellərin isə dilimizdə əksəriyyəti çoxmənalı sözlərdir. Bu şəkildə nəzər yetirək. Bu şəkildə ip çəkmək, ürək çəkilmək və dərd çəkmək ifadələri verilmişdir. Qeyd etdiyimiz kimi, çoxmənalı sözlər isim, sifət və fellərdən ibarət olur və bu çəkdikimiz misalda bu fellərin çoxmənalılılığı nümunədir. İndi isə bir sıra çoxmənalı sözlərin işlənmə məqamına diqqət yetirək. Məsələn, dumanlı sözü çoxmənalı söz olaraq dumanlı fikir və dumanlı hava. Dumanlı fikir məcazi mənada işlənibdi, dumanlı hava isə həqiqi mənada işlənmişdir. Digər bir çoxmənalı sözə diqqət yetirək. Keçmək. Məsələn, yolu keçmək həqiqi mənada, günahından keçmək isə məcazi mənadadır. Və digər bir felə nəzər yetirək. Saymaq, məsələn, mən saymağı öyrəndim nümunəsində saymaq həqiqi mənada və mən onu saymıram nümunəsində isə burada məcazi mənada işlənmiş feildir. Digər bir nümunəyə nəzər yetirək. Almaq, məsələn, biz mağazadan kitab aldıq. Bu nümunədə Almaq feili həqiqi mənada işlənmişdir. Mən onun könlünü aldım. Bu nümunədə almaq feili məcazi mənada işlənmişdir və bununla da dərsimiz yekunlaşdı. Diqqətinizə görə çox sağ olun.